Mədəniyyət Nazirliyinin regional mədəniyyət idarələrini əhatə edən rayon və şəhərlərin iştirakı ilə bölgələrdən bölgələrə yaradıcılıq festivalı Ağcabəd rayonunda Heydər Əliyev meydanında baş tutub. Festivalda sənətkarlar arasında fiziki imkanları məhdud incəsənət ustalarının da yaradıcılığına yer verilib. Festival çərçivəsində Ağcabədi Regional Mədəniyyət İdarəsinin Ağcabədi rayon mərkəzləşdirilmiş kitabxana sistemi kitablardan ibarət Oxu Şuarı adı altında kitab güşəsi də təşkil edib. Festivalın zəngin proqramını yadda qalan edən anlardan biri isə Qarabağ, PSFB və Göyçay rəqs kollektivlərinin ifasında bir-birindən maraqlı rəqslərin nümayiş olunması olub. Daha sonra regional mədəniyyət idarələri sərgidə ziyarətçilərə dünya xalqlarına aid qədim və müasir incəsənət növləri olan ekipanu, küvlinq, qobilen sənətinə aid nümunələr, yağlı boy ilə çəkilmiş natürmontlar, portretlər, peyzajlar, tariximizə aid rəsimlər, eləcə də həm milli, həm də bir çox xalqların qədim və müasir incəsənət növlərinin sintezi ilə hazırlanmış əsərləri də nümayiş etdiriblər. Bölgələrdən bölgələrə yaradıcılıq festivalı Azərbaycanın regionlarını əhatə etməklə şəhər və rayonlarının bir-birinin mədəni zənginliyi, sənətkarlıq irsi və incəsənəti ilə tanış olmağa imkan yaradıb. Bölgələr arasında mədəni mübadilənin gücləndirilməsinə yeni təşəbbüslərə yol açıb. Qeyd edək ki, Mədəniyyət Nazirliyinin iş planına əsasən Respublikamızda ikinci dəfədir ki, bölgələrdən bölgələrə yaradıcılıq festivalı baş tutur. Bu festival 2 ay davam edəcək. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Ağcabədi.